Cəllal vurub Kremlin qübbəsini saradan çıxarmaq istəyirlər. Bu Atakamsdakı bayaq dediyim kimi həddindən artıq dəhşətli silahdır. Tutalım ki, bunun biri getdi, düşdü Qızıl Meydana. Bu Qızıl Meydanda düşəndə o Qızıl Meydana əhatə eləmir. Belə bir ehtimal varmı ki, Ukrayna Kremli vuracaq? Yəni, artıq son həddə bunu edəcək. Çünki bununla bağlı son günlər ayrı-ayrı hərbi ekspertlərdən açıqlamalar gəlməkdədir. Vuracaq. Deyir, meymunun su boğazına toplananda balasını da ayağının altına atır. Bu Putin hər gün geyinir, gezinir, taranır, çıxır bir adamı təhqir edən bir bəyanat verir. Düzdür, o məsələdə Zelenski Putindən daha dildən yüyürəkdir və Putinin cavabını 1-10 qaytarır. Onun məsələ burasındadır ki, dünən dedi, biz bu pişiyin ağzını yummaq istəyirik. Biz onu eləmək istəyirik ki, o bir daha danışa bilməsin. Bəsdir, bu qədər danışdı. Öz xalqının da başını xarab elədi. Postsovet məkanındakı bir çox ölkələrin də başını xarab elədi. Elə dünyanın başını xarab elədi. Amma yeri gəlmişkən danışır. Ukraynaya Kırımı, Donbası, Xruşov verib, yəni bu iddialarını da ortaya atır ki, bəli, bununla da demək istəyir ki, Rusiya Ukrayna ərazilərinə iddia etmir, öz torpağını geri alıb və s. və ilaxır. Yəni bu da Putinin bir açıqlaması idi Monqolistan qəzetinə verdiyi bir müsahibədən gələn fikirlər. Kırım nə zaman Rus torpağı olub? 1753-cü ildən 1756-cı ilə qədər Rusiya-Türkiyə müharibəsi oldu. Ona qədər Kırım Türkiyənin tabiçiliyində idi. Həmin müharibə zamanı bu ingilislər də, ondan sonrasına fransızlar da türklərə xəyanət elədilər. Və bu Kırım ətrafında türklər müəyyən məğlubiyyətə uğradılar. Ruslar Kırımın bir hissəsini götürdülər. Onurlu çox qoçaq Kırım türkləri yaşayırdı. Kırım tatarları yaşayırdı. Mən bir dəfə demişəm, təkrar olsa da bağışlayın. O balaca Kırımda yaşayan Kırım tatarları, Kırım tatarları Moskva knyazlığından bac xərac alırdı. Bacxərəz alırdı. Bacxərəz bir gün, iki gün geciksəydi, onun axırıncı 35 il Kırımın xanı Gəray xan olubdu. Gəray xan əmir verirdi, Tatar xanlığı, Kırım Tatar xanlığı 35 minə qədər qoşun yığa bilirdi. 35 min qoşun cəmi cümlətəni bir saat ərzində hazır olurdu. Atların ağzını çevirirdilər zədə Moskvaya doğru. Moskvaya doğru. Moskva Dövlət Universitetinin qarşısında bir təpəlik var. Təpəlik. Təpəlik Velikaya Başnya adlanır, Velikaya Başnya. Gəray xanın gəlişini ötürə-ötürə bildirir ki, Gəray gəldi. Qılıncından da qan süzülür. Gəray xan gəldi, o Poklonnoye Goru deyirlər, Poklonnoye Goru. Siz onun başında dayandı. Ətrafında da özünün sözsüz ki, qoşunlarının bir hissəsi. Bu Moskva knyazlığının boyarları, boyarlar.
Hərəsi böyük bir qabda, içərisi qızıl, brilliant, nə bilim, nə ilə dolu, bir-birinin arxasınca düzülərək o Paklonnaya qor dağına tərəf qalxırdı. Qalxırlar, gedirlər. Gəray xan sağ ayağını atın üzəngisindən üzüb, sol ayağının üstünə qoymuşdu. Bu boyarlar, boyarlar da Moskva knyazlığında ən yüksək rütbəyə malik olan adamlar idi çardan sonra. Bunların hamısı bir-bir gəlirdi. Gəray xanın ayaqlarının hər ikisini də öpürdü. Üzür istəyirdi ki, bəs sizə verəcəyimiz vergini bir qədər gecikdirmişik, bunu üzürlü hesab edin, gələcəkdə bu belə olmayacaq. Və həmin o qabda indi 2 kilo, 3 kilo, 5 kilo nə qədər qızıl, brilliant, almaz var hamısını Gəray xanın adamlarının kisələrinə boşaldırdı. Beləcə bu 9 nəfər olurdu. 9 nəfər, 9-u da haradasa hərəsi bir 7-8 kilo müxtəlif qızıl, brilliant əşyaları gətirildi. Bunlar bu əşyaları Gəray xanın adamlarına təhvil verdikdən sonra Gəray xan ayağını aşıraraq atın sağ tərəfində iki üzəngiyə qoyurdu və deyirdi, əclaflar, bir də həddini aşsanız, bir də vergini, töycü deyirdilər, töycünü gecikdirsəniz, bir də Kırım tatarlarına qarşı əyri gözlə baxsanız, bütün Moskvanı yandırıb yaxacam. Bu Kırım xanlığının belə bir dövrləri olub, belə bir şahanə dövrləri olubdur. Kırım xanlığı ucuma keçirdiyində Rostov şəhəri nə idi onun əlində? Bir gündə Rostov şəhərini tamamilə özünə tabi edirdi. Çox döyüşkən bir xalqdır Kırım xanları, xanlıqı. Bunu İngilislər və Fransızlar xəyanət elədilər, Ruslar bunun bir hissəsini tutdular, sonra da yerdə qalan hissəsini tutdular. Türk qardaşlarımız da bu məsələdə ağıra qədər prinsipiallıq göstərmədilər. Yəni, Kırım tatarlarına lazım dəstəyi vermədilər və beləliklə Kırım suquta uğradı. 1856-cı ildə. 856-cı ildə. Yaxşı, bu Kırımı Ukraynalardan alıb belə Ruslardan alıb Ukraynalara alış-veriş məsələsi nə vaxt olubdu? Siz bilirsiniz, Stalindən sonra, 1953-cü ildən sonra, o itdən sonra SSR-nin başında duran birinci adamların hamısı mənşəcə Ukraynalı olubdur. Stalindən sonra Xruşov, Xruşovdan sonra nə bilim Polyanski, Polyanskidan sonra Çernonko, Çernonkodan sonra Gramyko, Gramykodan sonra nə bilim kimlər. Bunlar əslində o zaman proletar beynəlmiləçiliyi var idi, millətçilik yox idi. Amma əl altdan hansısa formada Ukraynanı müdafiə edirdilər. 1956-cı ildə qəflətən Nikita Sergeyeviç Xruşov siyasi büronun iclasını çağırır. SVKP MK siyasi bürosunun iclasını çağırır. Gündəlikdə də bir məsələ var imiş. Siyasi büronun üzvlərinə müraciət edirdi. Cənablar, mən çox ölçüb biçmişəm və görürəm ki, Kırımın iqtisadi cəhətdən Ukraynanın tərkibində olması Sovet İttifaqının xalq təsərrüfatına daha çox xeyir verə bilər. Yoxsa indiki halda
demək olar ki, öz-özünü güclə saxlayır. Təkcə Romanov var idi, Leningrad abkomunun birinci katibi. O çıxış elədi, bildirdi ki, mən buna etiraz edirəm. Onun etirazı nə zaraman kimi idi? 11 politbüro üzvündən onun hamısı səs verdi. Kırım keçdi Ukraynanın tərkibinə 1956-cı ildə. Bundan sonra Ukraynanın əraziləri daha da böyüdü. Və onu da deyim ki, indi mən bura bəzi əlavələr etsəm bəlkə də pis olmazdı. Bax, bu Rostovdur. Bax, bu Bryansk-dır. Bax, bu Belomorsk-dır. Ondan sonrasına və digər o şimalda olan şəhərdir. Bunlar hamısı Ukrayna şəhərləri olub.